Gəbriy imtahanlarının nəticələrin açıqlanmasından sonra universitet və kolleclərdə boş qalan yerlərin sayı açıqlandı. Məlumatı asasıyan universitetlərdə boş qalan yerlərin sayı 1-ci ixtisas qrupu üzrə təxminən 1700 yer, 2-ci ixtisas qrupu üzrə təxminən 3000 yer, 3-cü ixtisas qrupu üzrə təxminən 300 yer, 4-cü ixtisas qrupu üzrə təxminən 550 yer və 5-ci ixtisas qrupu üzrə təxminən 30 yer təşkil edir. Gəbli imtahanlarının nəticələrini yeni çağa şərh edən təhsil eksperti Elçin əfəndinin sözlərinə görə, nəticələr gözləntilərlə təqribən üst-üstə düşüb. Stat. Abiturentlər birinci turdan olan acı ağibəti yaşamamaq üçün seçim zamanı maksimum ehtiyatlı olmalydılar. Yaxşı olar ki, abituriyentlər işlərini daha peşəkar mütəxəssislərlə həll etsinlər. Onda qeyd etdim ki, boş qalan yerlər üzrə əlavə ixtisas seçimlərini təsdiqi sentyabrın 26-sından 30-nədək internet vasitəsilə aparılacaq. Statın sonu.